Əlisunun sakini Ələkbər Məmmədov məhz belə anları romantik duyğularla yaşayır və dağları seyredərək gəldiyi ömür yolunun ən mühüm məqamlarını yada salır. Sanki Əlisunun buz bulaqlarının şəffaf suyunu içərkən həqiqətən rəngsiz, təmiz obrazını dərk edir və arzulayır ki, kaş hamının ürəyi billur kimi saf və lətafətli olsun. Yollar insanları görüşdürən məntəqələrdir. Bu mənada ata yurduna doğru gedən yollar süjetimizin qəhrəmanını ən əziz insanlara hal-əhval tutub dərdləşməyə sövq edir. O hərəsi bir dünya, aləm olan bu adamlarla görüşərkən özünü necə də xoşbəxt və məsud hiss edir. Eyni məkanın suyunu içən və havasını udan bu insanlar istər-istəməz vətən qarşısında ümumi bir cavabdehlik və məsuliyyət hiss edirlər. Oğul düşmən çəpərdi deyirlər. Bu mənada Ələkbər müəllim oğlu Vüqarla görüşərkən ona ata nəsihət etməkdən və çiyinlərinə əl qoyaraq güvənməkdən çəkinmir. O ki, qaldı 12 övladdan biri olan Ələkbər müəllimin aldığı ziyalı tərbiyəsinin köklərinə və elmin insan şəxsiyyətinə təsirinə... Təhsil demək olar ki, insanın mətinləşməsi, həyatı düzgün qavraması üçün bir... Belə bir götürək ki, insan düşüb bir səhraya, səhrada buna bir cığır göstərmək lazım ki, hardan geçsin. Mənim düşündüyümə görə təhsil də insanın həyat üçün göstərdiyi bir cığırdır, yoldur. Təhsilin insan həyatında ən mühüm rolu var ki, insanın bir vətəndaş kimi yetişməsində, vətənə xidmət eləməsində təhsilin çox böyük rolu var. Məmmədovlar ailəsində Sutqanın bütün saatları bax belə mehriban və səmimi keçir. Odur ki, həyatın bütün məqamları, xüsusilə də çətin anlar onlar üçün böyük ibrət məktəbidir. Həyat insanı hər cür keyfiyyətlə, hər bir şəraitlə sınaya bilər. Çətinliyə düşmüş insan, hesab elə ki, mübariz bir insan, o çətinlikdən çıxırsa bu adam, həyatda bir mübariz insan kimi özündə qüvvə tapır və hər hansı bir gələcəkdə yarana biləcək çətinlik üçün özündə bir çıxış yolu, bir süjet yarada bilir özündə. Hazırda Ələkbər Məmmədovun 3 övladı və 4 nəvəsi var. İxtisasca tikinti mühəndisi olan bu insan 21-ci əsrin uğurları ilə yanaşı mənfiliklərini də dilə gətirməkdən çəkinmədir. İnsanları insanlardan uzaqlaşdıran mən birinci deyərdim elə bizim bu texnikanın belə inkişaf etməsi. Birinci başlayaq televiziyadan. Televizor, evdə televizor olanda indi bir baş ağrısı olmasın, uzun bir məsəl çəkim. Hələ bizim kənddə televizor yox idi. Elektrik işığı da tam yox idi. Demək. Sonralardan elektrikləşdi. Qonşular yığılardı, qohum qardaş gedərdi. Bir gün məsələn bir qonşuda və sabah o qonşu gələrdi bu qonşuda yığılardılar, oturardılar, söhbət edirlər, mehribançılıq yaranardı, uşaqları bir-birinə ünsiyyət yaradardı. İndi ki, bu televizor meydana çıxdı, oturublar hamısı televizorun qabağında, nə qonşuya gedən var, nə qohuma gedən. Üstəlik, internet də yarandı, daha heç evdən çıxmaq istəmirlər. Uşaqlar elə məktəbdən gəldi, oturur internetin qabağında. Düzdür, bizdə imkan yoxdur, qoymuruq daha doğrusu. Otururlar, internetlə məşğullar da bilmir ki, bu yoldaş hardadır, qohumu hardadır. Ünsiyyətdən yavaş-yavaş insanlar uzaqlaşır. Zaman dəyişsə də bəşəriyyətə xas olan qardaşlıq, dostluq və mütərəqqilik kimi dəyərlər dəyişmir. Odur ki, Ələkbər müəllimin timsalında bütün insanlara sadəlik və mənəvi gözəlliyi arzulayırıq. Həyatınız günəş kimi parlaq və güllər tək ətirli olsun, Ələkbər müəllim.